Olsam gelene peki sen seslemeni darda olsam gelene peki sen seslemeni harda olsam gelene peki sen seslemeni darda olsam gelene peki sen seslemeni olsa kara olsa ya da beni kim saklayacak peki sen seslemeni yakın olsam ya olsa kara olsa ya da beni kim saklayacak peki sen seslemeni Sensen içkim ezeli Gelse bir gün de ölüm Vermem canı gülüm Teki sen seslemeni Sensen içkim ezeli Gelse bir gün de ölüm Vermem canı gülüm Teki sen seslemeni Eşke yurdu Sine, kuşalıp gelsen eğer Dönerem gençleşerem peki sen seslemeni Eşke yurt ise sine Kuşalıp gelsen eğer Dönerem gençleşerem peki sen seslemeni Salam, Bakı vaxtı ilə xoş gördü sizi. Beethoven deyirdi ki, bəstəkarın əsl iş dünyasını insana aparmaq üçün musiqinin gücünü hiss etmək lazımdır. Elə bu fikri bugünkü qəhrəmanımıza şamil etmək olar. Beləliklə, xalq artisti Elza İbrahimova. Diqqət monitora. Azərbaycanın və Dağıstanın xalq artisti Elza İmadəddin qızı İbrahimova 1938-ci ildə Hacı Qabul şəhərində anadan olub. Hələ uşaq yaşlarından musiqi olan böyük məhəbbəti valideynləri tərəfindən dəyərləndirilir və o musiqi məktəbinə yazılır. Bakıda 8 saylı musiqi məktəbində təhsil alır. 1957-ci ildə Asəf Zeynallı adına orta ixtisas musiqi məktəbinin bəstəkarlıq sinfini 1964-cü ildə Üzeyir Hacıbəyev adına Azərbaycan Dövlət Konservatoriyasının indiki Bakı Musiqi Akademiyasının bəstəkarlıq şöbəsini bitirir. Elza İbrahimova 1969-cu ildə ilk mahnısını bəstələyir. Məmməd Rahimin sözlərinə bəstələnən Yalan Ha Deyil mahnısının
ilki ifaçısı Şövkət Ələkbərov olur. Azərbaycanda tango ritmini estradaya gətirən ilk bəstəkarlardan biri olan Elza İbrahimovanın Rəfiq Zəkanın sözlərinə bəstələdiyi Qurban Verərdim əsəri Sovet dövründə Bədii Şura tərəfindən o qədər də yaxşı qarşılanmır. Çünki tangonun burjua ahənginin Sovet ruhuna uyğun gəlmədiyi bildirilir. Amma sonradan Qurban Verərdimlə bərabər Sən mənə lazımsan. Bağçadan keçmisən vs. tango ritmində yazılan musiqilər bəstəkarın sevilən mahnıları siyasına qoşulur. Yaradıcılığında təkcə estrada janrı ilə kifayətlənməyən bəstəkar diplom işi üçün yazdığı fortepiano və orkestr üçün üç hissəli konsert, Afət, Şeyx Şamil və Yanan Laylalar operalarının, həmçinin Azərbaycanda neft sənayesinin 130 illiyi münasibəti ilə neftçilərə həsr olunan himnin də müəllifidir. Yaradıcılığı boyunca bir-birindən maraqlı orijinal mahnılarla bərabər romanslar, sonatalar, kvartetlər də bəstələyib. Bəstəkarın Rəşid Behbudovun ifasında səslənən Ey Vətən əsəri bütün dünyada Azərbaycanı tərəmmüm eləyən mahnılardan biri olub. Azərbaycan şairlərinin yüzlərlə şeirlərinə və rus dillərində onlarla poetik nümunəyə musiqi yazıb. Azərbaycanın və Dağıstanın xalq artisti Elza İbrahimova uzun sürən xəstəlikdən sonra 11 fevral 2012-ci ildə 74 yaşında vəfat edib.